Mayda 10 gün iş olmayacaq. Oxu24.com xəbər verir ki, qeyri iş günlərinin sayı Əmək Məcəlləsinə və Nazirlər Kabinetinin qərarına əsasən müəyyənləşib. Gələn ay 9 may qələbə günü, 28 may isə müstəqillik günüdür. Belə ki, 2023-cü ildə mayın 28-ci həftələr arası istirahət günlərinin iş günləri hesab olunmayan bayram günləri ilə üst-üstə düşməsi ilə əlaqədar olaraq 29 mayda istirahət günüdür.